videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. İstanbul'da Azərbaycanlı kriminal avtoritet Qardaşoğlu ləqəbiylə tanınan Elnur Qasımovun qətlə yetirilməsiylə bağlı bəzi məqamlar üzə çıxıb. Publika AS, Sfera AS-a istinadla xəbər verir ki, hadisə İstanbul'un Ataşəhər adlanan hissəsində baş verib. Belə ki, oktyabrın 25-də Ataşəhərə Qardaşoğlu ilə birgə gələn Şərur rayon sakini Elnur Qasımov oradakı binaya daxil olub. Bu zaman onlara yaxınlaşan avtomobildən atəş açılıb. Bir neçə dəfə atəş açan naməlum şəxs və ya şəxslər daha sonra avtomobillə oradan uzaqlaşıblar. Ağır xəsarət alan Qasımov xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Türkiyə hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Qeyd edək ki, Qardaşoğlu ləqəbli avtoritet Rövşən Lənkəranskinin klanına daxil olan Emin Naxçıvanskinin qardaşıdır. Belə ki, Elnur Qasımovun qardaşı Emin kriminal aləmin tanınmış simalarından biridir. Emin Naxçıvanski kimi tanınan avtoritet dəfələrlə həbsdə olub, sonuncu dəfə bu yaxınlarda həbsdən buraxılıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.